Bəzi insanlar həqiqətən acınacaqlı həyat yaşayırlar. Çünki əsəbləşməkdən canlarını qurtara bilmirlər. Bu şey onları içdən içə yeyir və onunla mübarizə apara bilmirlər. Və həmişə məğlub olurlar. Sonunda isə məğlubiyyəti qəbul edir və mən artıq əsəbləşməkdən canımı qurtara bilmirəm. Bilirəm ki, Allah məni bağışlamayacaq. Mən hirsli biriyəm və Allah bunu sevmir deyirlər. Mən bağışlanmağa layiq biri deyiləm. Səhabələr də Hudeybiyyə müqaviləsinin şərtlərinə görə çox əsəbləşmişdilər. Allah Azza və Cəllə bu səhabələrin əsəbdən xilas olmaları haqqında ayə indirdi. Fəth surəsi 4-cü ayədə Allah belə deyir. Möminlərin imanı üstünə iman artırmaq üçün onların qəlblərinə rahatlıq göndərən odur. Allah möminlərin qəlblərinə sükunət, rahatlıq və dinclik indirdi. Rahatlıq insanın özündən gəlmir. Yəni biz özümüzü sakitləşdirə bilmərik. Onu bizə etdirən var. Musa aleyhissalamın anası onu suya buraxarkən qəlbi titriyirdi. Və Allah Qasas surəsi 10-cu ayədə, əgər biz vədimizə inananlardan olsun deyə onun qəlbinə səbat, yəni səbir verməsəydik deyir. Musa aleyhissalamın anası bununla bacara bilməzdi. O çox qorxmuşdu və həyəcanlıydı. Yəni elə şeylər var ki, ilahi yardımla səni asanlaşdırılır. Bəzi günahlar vardır ki, sən onlara meyl edirsən. Kimiləri zinaya meyl edir, kimiləri hirsə, yəni bu insanlar əsəblərini idarə edə bilmirlər. Bəzi insanlar acgöz olurlar, pula meyl edirlər, ancaq pul haqqında düşünürlər. Onlar hətta özlərinə belə kömək edə bilməzlər. Və bütün bu problemlərin həlli Allahdan gəlir. Göy üzü necə açıqdırsa, Allahın qapısı da elə açıqdır. Allahdan gələcək kiçik bir şey belə sənin qəlbini rahatlada bilər. İçində rahatlıq hiss edərsən. Ancaq hər şey bununla da bitmir. Allah bizlərə Nuh surəsi 12-ci ayədə belə deyir. O sizə mal dövlət, oğul uşaq əta edər. O sizin üçün bağlar, bağçalar yaradar və çaylar axıdar. Allah bizi əllərimizi qaldırıb, ondan bağışlanma istəyəcəyimiz təqdirdə mütləq ki bağışlayacaq. Əslində insanlar Allahdan bağışlanma istədikdə ancaq bağışlanma alacaqlarını düşünürlər. Allah isə deyir ki, məndən bağışlanma istədiyiniz zaman dünya üzərində sizə verməyəcəyim heç nə qalmaz. Bunu belə izah etmək olar. Birisi pul, ailə, maşın, iş, güc və s. şeylər üçün ayrı-ayrı dua edə bilər. Sən isə sadəcə bağışlanmaq üçün dua edərsən və Allah bütün o şeyləri sənə verər. Çünki bağışlanmaq istəmək hər şeyi özündə cəmləşdirir. Hətta bir çox insanlar düşünür ki, istiğfar etmək, bağışlanma diləmək sadəcə axirət həyatı üçündür. Sadəcə axirətdə işimə yarayacaq. Ancaq bu ayələr bizə deyir ki, xeyr, sən Allaha istiğfar etsən, o sənin bu dünyanı da gözəlləşdirər, bu dünyada da sənə yardım edər. Məsələn, həcc ibadətini düşünün. Siz ora gedirsiniz, ibadət edirsiniz, dua edirsiniz və Allah sizi bağışlayır, günahlarınız təmizlənir. Həcc bir çox insanın günahlarını yuması üçün arzuladığı yerdir. Bundan sonra siz sanki yeni bir başlanğıc etmiş olursunuz. Allah Teala Bəqara surəsi 199-cu ayədə deyir ki, sonra insanların axışıb gəldiyi yerdən siz də gəlin, Allahdan bağışlanmanızı diləyin. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Bu, həccin əsas məqsədidir. Yəni, ora getmək və bağışlanma istəmək. Və insanlar Kəbə evini təvaf edərkən hansı duanı oxuyurlar? Rabbənə ətinə fid dünyə həsənə və fil əxirəti həsənə. Bu dua Quranda Bəqərə surəsi 201-ci ayədə keçir. Ey Rəbbimiz, bizə həm bu dünyada, həm də axirətdə gözəl neymətlər ver və bizi od əzabından qoru. Bu duanın mənası odur ki, həm bu dünyamız, həm axirətimiz xeyirli, yaxşı olsun. Və yuxarıda sadalanan vəsiflərə sahib olan insanın tək qurtuluşu, Allaha bol-bol istiğfar etmək, Allahdan bağışlanma diləməkdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.